qırılarım, yoxsa mən belim qırıldı. Rəfoş, dediklərim yadındadır. Hə. Harada oxuyubsan? Dina, Baytarlıqda. Aaa, arasını yoruldun, Dərsən, Baytarlıq nədir? Baytarlıq heyvan həkimidir. Sən can həkimisən, başa düşdün? Hə. Oy, aynı belə də ağır adam olar. Çatmadım, yoruldum evə. Bədən ölsün sən, hakim sən. Hayır, çatmadım, benim kırıldı. Ah, sen benim kırılsın. Sen benim kırıldı, yoksa ben benim kırıldı. Şimdi beni. Oy! Nəsə var idi sirkələnə, orada olsa bomboş, heç də yoxdur sirkələmə. Götür çıxı, ehtiyatda ol, içindəki ləvazibatda sınmasın. Hər şey götürürsən, hə. Orada biləcəm, hə, götür. Ay, bilim, az bas. Nə bas var? Kömür dana, elə bilmirəm bu. Qaldırır. Az, hey. Hey. Ay, yavaş. Sonra deyicindi, qaldır. Dayan, tez ol, göz, ehtiyatda ol. Aha, hadi git. Hərə gedim. Hadi qaldır dana, belə gedin. Birdən lift işləməz, 7-ci mərtəbə nətə çıxacam, ha? Duruş deyir bizim. Ha, gülə deyirəm. Fikir məndə olsun. Sən bildin də, sən nə soruşsa ki, haranı tutarıqsan, nərə diplom alırsan, bilirsən də nə deyəsən? Ha. Nərə diplom alırsan? Lina, qara. Səni qara günə qalasın, qara diplom var. Xalatı. Ax xalat demişdin. Nə yəqin ki, ax xalat. Hə, dana, tax ax xalat. Bizim bir sabah eləmə də. Ax ax bax xalat. Allah. Ay, sağ ol. Bu nədir az? Bir az bu yekil az belə gətirərdin də. Ax, sənin ölçüdə həkim var, ala. İki dənə gətirmişəm. Birini bir qoluna giy, birini bir qoluna. Bəs sən nə giyinəsən? Mən niyə giyirəm ki? Həkim döysən? Yox. Səni görüm, öləsən, rəfoş. Ala. Ala, sal bunu çiyninə. Həkim baskası gətirsən? Hə, dur. Tez ol. İla, tikanı özüm seçmişəm. Tez ol, görün. Bak, gör, hansı xoşla gəlir. Az, bu həkim maskasıdır. Yox. Az, mən sən demişdim, get maska al da. Az, həkim maska taxır. Tamam, sən sözüm yoxdur. Əlcək gətirirsən, əlcək. Ala. Ya, xoş, bu nədir? Ətoş, elə bir qapı qonşumuz yoxdur bu. Firuzə xala. Hə. Hə, getdim meçistrada, həkimdir. Döydüm qapısı, dedim, ayrıca lazımdır, bunları verdi. Ona bizim oğlu idmançıdır. Tamir, sənə sözüm yoxdur. Həkim dədə çəkici gətiribsən, nervisin yoxdur. Bu qol buradadır mı? Parkda elə ki, bu da həkim çəkici döyülür. İndi mən səni yaxışdına başa salacam ki, bu həkim çəkicidir, yoxsa nədir bu, kubatdır. Rəfoş! Nə var ey? Azoqda nə gəlsin, gəl bura! Ha, gəlim, deyinə o çəkici təpəmə vurasam. Topu vurmayacam, gəl qapını döy. Sən əsasa gəlir. Topu vurmayacam lan, ha? Bak, baba dedin, ha? Az uçatan topu!
kapını. Dur. Fərhad oxuyursa ne? Bunu bu yerdə da lan. Al, benim radikulu tut, bunu yerə qoş. Puh. Al, pah, nədir benim radikulu tut. Oo, Siz idiniz kışkıran? He. Yok, ne? Biz ama kışkırdık lan biz. Biz kışkırmadık. Diyese bu koğuşunuz, film uçuşa bakılıp beyaktan kışkırdık. Korkudan ölmeyeyim beyaktan burada. Siz kimsiniz böyle tokmakla falan lan? Biz şeyik de, ne de, hekimik de. Sizin gelipseniz ki kızdırman düşümüne çekildi, bize gelmiş şey hekimik de. Ha? Hekim çağırmıştı. Böyle hekimsiz ha? Ben yok. Anne. Ha. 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 Elim iki sizi kapının ağzı muayene eləyə, yoxsa keçer içeri. Məncə içeri de yaxşı. Ha, bəlbəttə içeri de yaxşı, götür gəl. Kömək lazımdır. Ha, bir dərbi götürərəm, bilim durun, ne özünü. Siz bununla muayene edirsiniz? He. O evin kapının ağzı kalmıştı, kimse koyup gitmişti. Və sobir həkim yoldaşın saraya getdi. Bilirsiniz, Fəzal müəllim, həkim gərək öz andına, öz geyiminə hürmət eləsin. Bildiyiniz kimi, biz and içmişik, həkim and içmişik. Nəyəsə, sonra deyərəm, and içmişik. Əslində bizim geyimimiz gərək bizim hərəkətlərimizi tamamlasın. Heç bir həkim gərək xəstənin yanında qalpaqsız, maskasız, xələtsiz oturmasın. Bu qanuna uyğun deyildir da, mənim fikrimcə. Ona görə göndərin, gelsin, qalpaqlarımızı gətirsin ki, başımızı taxan sizi müaniə eləyək. Tamam, elə doğru deyirsiniz ben. Buyurun, bu da mənim kollegiyam, yoldaşım. Ana qafağını. Az yine aşağıya tuşta, kapı kapı gezmekten öldü mü? Sen başta az bir de kafan yoktu ha. 66 itler az bir. Mən yadımdan çıxdı deyəm ki, həkim gələ biraz da zarafatçı olsun ki, xəstənin əhval-ruhiyyəsini yüksəlsin. Ona görə bax, mənim bu kəllikiyə yoldaşım həddindən artıq yüksək əhval-ruhiyyəli həkimdir. Başın xorafdırsan. Zarafat edir, demədin qapaq yətə, mənim bir saat üçmüşəm, 9 mərtəbə 9-unda qapısını döyürəm ki, bir qapaq ver, qapaq ver, qapaq. Hey, görürsən, bu arı qırılıqdan ha, yemin edirsən, həkim demir ki, mən hasta hərəkət edirəm. Şey, nədir, hürmətli həkim bacımız, gel bir zarafatı bir kənara qoyaq, xəstəni müani eləyək. İndi qapaq lazımdır. Tutun. Hürmətli Fəzal müəllim, bir söz demək istəyirəm, mən ümumiyyətlə hara getdim, çox danışan olduğuma görə mayə bir varsa da bir balaca stəkanda qaynamış sosu, yanında mürəbbəsi, limonu, paxlavası, tortu, canım sadəsi bunu, kişmişini mi deyim, nə biləm, qozundan, fındığından demirəm, lazım deyil, hələ qaynanmışsı, rəngsiz. Problem yox, boşuna çay çək, deyirək çay çək. Çay indi deyirsinizsə, mən məcburum, mən su istəyirəm öləcəm. Bugün başına gəlir çıxar, dirək budur ki... Bu demədim başına qapaq qoy, gəməzləyirsən mənlə. Boynum qırıq çürcəm qapqam gəlir, bir əydəb bəyləkənları. Çay istəyirək, bir daha şıbana baxalım, çay istəyirək. Dur yaxın, bir dur. Kümeylə. Yemək var ki? Dedim, doydu, sizə bir sual vermək istəyirdim. Doydu izləyəndə uşaq gencə başlamışdım. Yaxşı, dəyə bunlar. Qarnım doyubdu, bilirəm, amma gözüm doyubdu, biraz da sakitdur. Adədən adıma həkim sual verir xəstəyə. Eyb yox, bir dəfə siz sual verir, biz eşidirik. Üzrə sayın, bir sual verim də. Buyurun. Çox maraqlıdır mənə. Buyurun. Siz doğrudan həkimsiniz? Vay, görmürsən? Ay, qadar olur, biz himmatı... Onu görürəm, xalatınızdan filandan, hə, istəyir həkim xalatıdır. Hə, nənə? Həkim deyilsiniz, yəni həkim xalatıdır. Həkim, həkim, biz himmatrata and içmişik. Kimə? Hipokrat olar, Hipokrat olar. As, Hipokrat da, nə? Kimdə az olur? Ay, Fəzal müəllim, biz elə qızdırmalı adamları sağaltmışıq ki, saysaq, inan ki, qızdırmalı gözü düşəcəkdir. Siz ancaq qızdırma salırsınız, yoxsa? Yox, bu gün sizin qızdırmanız var, onu salmağa gəlmişik. Da, 5 dəqiqə fasilə ver, qobin. Gələndən mənim hələ temperaturum düşmür. Həbə, indi gəlmişik axı, indi gəlmişik axı. 5 dəqiqə gözləb, siz həm başlayacaq, de. Bu nədir qoymuş bura? Termometrdə, qızdırma ölçədə. Boşa düşürəm, termometrdə. Qulağımı dinlə, niyə qoymuş bura? Bunu mən bildiyimə görə qolun altına qoyurlar.
Əhməd dedim, ay qurbanım, sən bizə indi örgədəsə gəlir termometri hara qoyurlar? Bu mənim təzə ixtiramdır da. Qoy ixtiramızı elə Guinness rekordlar kitabına düşəydi. Bu yolla sən saxla. Harda qalmışdı? Hə, Justin Bieber. Justin Bieber'in maması mənə zəng elədi ki, ay əntiqə həkim, ölürəm. Justin Bieber inan ki qızdırmanın içində yan. Ay mən də fikirləşib görən nə dəli olar bu qızdırma. Hə, deyirəm nədən? Nədən? Ha! Ha! Deyirəm nədən qızdırar? Ay deyirəm, nədən qızdırar dilən? Nə bilim, yəqin adaptor azaqdandı. Adamdan darışma, deyirəm, Justin Bieber nədən qızdırar? Az, mən nə bilim, həkim zadan mənə soruşsa. Oo, həlı sən saxla, bir eşlə ki, istirahatım, rahatlığım yoxdur bu qızın əlindən. Get xalqın ürək döyüntülərini ölç, get. Kimi? Ha, xəstənin. Az xəstənin. Anam, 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 mənə ağlayan lazım. Ha, get da, da. Hə, bunu? Hə, get ürək döyüntülərini qaçır. Zəhmət olmasa termometri verin mənə, görün nə qədər qızdırmanız. Temperatur mənə dəkələyib. Düz dayan, sən danışma içdin mən, danışma içdin. Neyinirsiniz? Sağlığı, sağlığı, siz nə tərsiniz? Mən çox pisəm. Bu nədir, bunu bura niyə qoymuşsunuz? Ay. Deyirəm ki, ay həkim, başıma dönüm. Qurdu, niyə yavaş? Bunu görmüş ki, atadan, babadan həkimlər qoyur ürəyin üstə. Ürəyin təzyiqini. Biz qadının səbrin olsun, bu soyacılıqda işte, qalaq da sənin ürəyin. Allah səhv qalaq. Allah başıma dönüm, ürək orada deyil, ürək buradadır. Hədi nə fərqi var, burada bunu işini bir yaşa yaxındır da, ha? Ya, ay, Tuş, imkan vermir da, işimizi görək. Qızdırman birə çoxdur, iğnə vuracaq, düşəcək indi. Neçədir temperaturu? Ha? 42 yarıca qalıb. 42, bə döyüntüm necədir? Ha? Döyüntüm nə tərdir, döyüntüm. Hmm, heç də, heç də, qulağını qızdıracam onu, heç də. Ha? O nədir? Nə? O nədir? Ay! O nədir? Ə, neçədə qalıb bu, get işinə məşğul ol. Sonra deyəcək, narahat olma, get o tərəfə, sonra deyəcək o nədir, get. Get, bala, yeri get. Yeri dana, bu dədənə yemədi ya. Canım sizə desin, bu Rottweiler yoxdur mu? Bax, milyoner. Bax, onun şəxsən özümüz onun elə bil ki, qızdırmasını ölçmüşük. Rottweiler olmaz, Rottweiler itdir. Nə bu Rottweiler, nə istəyirsiniz? Fəzə arqadaş, siz də elə bir dənə hərəfə qeyb yaxdın, bir hərəf söhbət edin sizə bayaqdın. Bu düz demək lazımdır. İvrinizdə pişik saxlayırsınız? Xeyr. Şiir? Ümumiyyətcə, biz heyvan saxlamırıq, başa çıxırıq. Bu lap yatır ki? Yo, yatmır. Gecismin dolub da, afres də dolub. Buna görə yəqin. Başma deyirəm, biriniz Rockefeller'dan danışırsınız, biriniz yatırsınız. Mən də temperaturdan ölürəm, başa çürsün mən. Naratım, siz onunla özüm. Bir dəqiqə, şəxsən özüm onu sağlığınıza oyadacam. Gecismin dolub da. Bununla bəsməsi tutdu ki. Bunda su durğa var. Sponsorumuz Cudur restoranıdır. 200 nəfərli Avropa zalında siz Toğ Nişan Adgül Vərdinizi yüksək səviyyədə qeyd edə bilərsiniz. 130 nəfərli Şərq zalında isə siz eladəti ilə xınayaqlı mərasimlərinizi qeyd edə bilərsiniz. Cudur, kümarlığın təcəssümünü özündə əks etdirən əsil zadəgənlərə layiq bir məkandır. Elmet Tibb Mərkəzi tibbin bütün sahələrinə xidmətimizdədir. Burada müasir laboratoriya və diaqnostika bölmələri fəaliyyət göstərir. Elmet klinikasında plastik və ümumi cərrahi əməliyyatlar yüksək səviyyədə həyata keçirilir. Elmet, müasirliyin və keyfiyyətin kəsişdiyi bir məkan. Ay, Toş, nə ləzzətli çaydı, nə çaydı ki bu? Aa, bu Almanyada təzə gəlib, Coran çayıdır. Bu, az bunu içəndə damağıma dad gəlir. Göran çay, əsil çay.